Goranboyda evində narkotik bitki əkib becərən şəxs saxlanılıb. Xocalı rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində Goranboy rayonunun aşağı Ağcakənd qəsəbəsində məskunlaşan 1959-cu il təvəllüdlü Nağiyev Qubad İsmailoğlu saxlanılıb. Həmin şəxs kultivasiya və agrotexniki qaydada qulluq edərək ümumi çəkisi təxminən 75 kilogram olan çətinə kollar əkib. Xocalı rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri və apardıqları provokativ tədbirlər nəticəsində Goranboy rayonu Aşağı Cək qəsəbəsində 362 nömrəli evdə yaşayan orta ixtisas təhsilli, ailəli, əvvəllər məhkum olunmamış Nağiyev Qubad İsmailoğlunun yaşadığı evin həyətyanı sahəsində kultivasiya və agrotexniki qaydada qulluq edilmiş hər birinin uzunluğu təxminən 240 cm, hər birinin çəkisi 5,7 kg, ümumi çəkisi 70-74 kg olan narkotik tərkibli çətinə kolları aşkar olundu, video çəkilişlə kökündən çıxarılarak maddi subut kimi götürüldü. Saxlanılan şəxs ifadəsində narkotik maddələri şəxs istifadəsi üçün aldığını bildirib. Səbəbi isə bədənində olan ağrıları sakitləşdirmək olub. Deməli, aprel ayla əhmişəm, çəkmək məqsəd üçün əhmişəm, əməlimdən peşmanam, çox böyük səhv eləmişəm, həddən artıq peşmanam. Artıq faktla bağlı Xocalı rayon polis şöbəsində cinayət işi açılıb, araşdırma aparılır. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Goranboy. Thank you.